Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Ve lanetullahi ala a'daihim ecmaîn min el-an ila liqa'i yevmiddin. Nahmeduhu ve nestaînuhu. Rabbi şrah li sadri ve yessir li emri. Ve ahlul uqdatan min lisani yefkahu kavli. Sadaqallahu el-aliyyul azim. Allah Teala ibadet itaatimizi kabul eylesin inşallah. Bizi beğendiği bendelerden karar versin. Dünya, ahiret, Peygamber, Ehl-i Beytinin ziyaret ve şifayetini nasip eylesin inşallah. Bizi dinine xidmət edənlərdən, dinin hükümlərinə əməl edənlərdən qərar versin. Xəstələrimizə şifa, şifaya acil inayət eləsin inşallah. Müşkillərlə olanların müşkillərini həll eləsin. Allah bizi Rəcəb ayının bütün müstəhəbb əməllərinə müvəffəq eləsin inşallah. Ardıcən Şəban ayının sonradakı əsasən Ramazan ayını ki, Allah Teala bizi tamam əməllərinin hamısına müvəffəq eləsin və bizim əməllərimizi bəyəndiyi əməllərdən qərar versin. Söhbətimiz Həzrəti Adəmin əleyhissalamın dilində, Nəhsül Bəlağada tövbəsi və o hökmdən çıxmağı mövzusu idi ki, demişdi gəlib o mövzuya işarə eləyəcək Həzrəti Adəm günah elədi ya eləmədi. Keçən dəfə o mövzuda danışacaqdıq, amma Rəcəb barəsində danışdıq, ona görə qaldı. O ki, Allah Teala o bəzi məsələlərdən sonra Həzrəti Adəmə dedi, uskun əntə və zavcikəl cənnə, özün xanımın beyişdə məskunlaş, orada fəxtərrəhu əduvvuhu nəfasətən. Bu bir-iki dəniyə keçən dəfə işarə eləmişdi, təkrar olacaq. Şeytan allatdı deyir Adəmi nəfasətən, paxıllıq özündən. Nəfasətən əleyhi bidaril müqam və mürafəqətil əbrar. Bu baxımdan ki, Həzrəti Adəm yaxşı bir yerdə məskunlaşdı və yaxşı insanlarla, əbrarla mürafəqət eləyəcəkdi, dostluq eləyəcəkdi, yaxşılıq eləyəcəkdi, yaxşı belə deyə də həyat keçirdəcəkdi. Şeytan paxıllığından neynədi Həzrəti Adəmi? Allatdı. Və qasə məhuma inni ləkuma ləminəs salihin. Quranda ayə deyir də, Əraf surəsi 21-ci ayə. Yəni şeytan da elə belə bir kəlmə deyən kimi Həzrəti Adəm allanmadı ona da. Çox and içdi ki, Adəmlə Həvvəyə ki, mən sizi çox istəyirəm, ləminən nasihin istəyirəm sizə, başa salam, ondan sonra xeyr xahuzam sizin. Ondan sonra o biri ayə keçən dəfə dedi ki, hələ dullukum əla şəzərətil xul və mülkün layəbla istəyirsiniz. Sizə bir dənə əbədiyyət ağacın və bir dənə mülk ki, heç vaxt aradan getməyəcək, onu göstərin. Bu cürə sözlərlə dedi, danışdı. Və fəba əl-yəqinə bir şəkki, Həzrəti Adəm də yəqini şəkki ilə əvəz elədi. Və əzimətə bir vəhni, o möhkəm qərarını vəhni, yəni zənn ilə, gümanla, süst olan bir elə bir fikirlə əvəz elədi. Allah Teala Quran-ı Kərimdə də buyurur ki, Və ləqəd əhidna ilə Adəmə min qəbl fənəsiyə və ləm nəcidləhu əzman. Biz Adəmlə elə bil bundan qabaq Adəmlə itaət əhd-i peymanı almışdıq ki, sən bizim sözümüzə baxatsan, bizim sözümüzdən çıxmayatsan. Amma Həzrəti Adəm unutdu, vələm nəcidləhu əzma. Gördük ki, möhkəm əzmi yoxdur da onun belə qərarının üstündə dayanmadı. Biraz qərarından tez döndü. Belə məsələn, öz aramızda oturub söhbət eləsək, belə Həzrəti Adəmin peyğəmbərliyini nəzərə almasaq, biraz da mövzu çətin mövzu idi da. Məsələn, adam görürsən, bir dənə şəhərə gedir, öz yaşadığı yerdən 20 kilometr, orada çaşbaş qalır. Bilmir, hardan başlasın, bilmir, kimə qulaq assın, bilmir, kimdən soruşsun. Hər deyilənə inanır, hər deyilənə bəzən etibar eləmir.
inandığı səhv də olsa, etibar eləmədiyi düz də olsa, bu belə-belə də. Həzrəti Adam da öyle ayılmışdı deyək, özünü tapmışdı, tanımışdı. Allah Teala onu mələklərin dərgahında o cürə sonra yer üzündə məskunlaşdırdı və Həzrəti Adam da hələ baxırdı yer üzündə. Elə gördüyü bir dənə şeytan məlun idi, o da belə də dilin bir qarış çıxartmışdı, yalvarırdı ki, mən çox istəyirəm də səni. Özə şeytan da biraz ziynətləndirir axı məsələlər o cürə. Biraz elə bil, necə deyim də, biraz səmimi danışır. İndi o efirlərdə bəzi adamlar var, danışdığının hamısı batildir, amma belə yumşaq danışır, bəzi ləhcələrdən istifadə edir, nə bilim, səsinin tonunu dəyişir, nə inir, ta cazibəli olsun da. Şeytan da o vasitələrin hamısından istifadə edirdi. Səsinin nə bilim cazibəsi, özünün tərəhümü, boynun qoymuşdu çiyinlə, bəlkə də ağlayırdı ki, valla mən istəmirəm siz belə olasınız, elə olasınız. Hər halda fəstəbdələ bil cəzəli, vəcələn və bil ixtirarı nə dəmən. Əleyhissalam deyir ki, elə bax, bu and içdiyinə görə, ondan sonra bu söz söhbətlərə görə Həzrəti Adəm öz şadlığını qorxu ilə və necə deyərlər, vəhşətlə əvəz elədi də dəyişdi. Şeytanın elə bil hiləsi ilə o nədir, peşmançılıq ortalığa çıxartdı. Yani rahat həyat sürəcəkdi orada, normal qaydasında olacaqdı məsələn məsələləri. Onları itirdi. Onları elə bil peşmançılıqla əvəz oldu. Yaxşı. Bundan sonra Hərzət buyurdu ki, bilirsiniz də o bəzi məsələlər orada Həzrəti Adəm illərlə qaldı mətruk halında, tərk olunmuş halda, ağladı, razı-niyaz elədi illər. Hətta məsələn, o Ərəfə çölü var ki, Məkkədə, adı Ərəfə, mərifət sözündən də bəzilərin nəzərində deyilər, Həzrəti Adəm orada tövbəsi qəbul oldu, mərifət tapdı daha yüksək, tövbəsi qəbul oldu, adı da o yerin oradan adlandı o cürə. Və fətələ qadəmü min Rəbbi kəlimatin fətəbə əleyhi innəhu və təvvabur rəhim. Bəqərə 37-də Allah Teala buyurur ki, Adəm Allahla fətələqada görüşdü elə bil. Görüşməkdən də məqsəd budur ki, yəni yenidən Həzrəti Adəmlə Allah Teala arasında rabitə quruldu. Bir kəlimatin, kəlmələrin vasitəsilə, ya banı orada istianət tutsuq, yəni kəlmələrin köməkliyini. Kəlmələrin də üstündə bəhs var, biri-birinə də ziddiyyəti yoxdur bəhsləri. Məsələn, bəziləri deyirlər ki, Rəbbəna zələmna ənfusana və inləm təxfirləna və tərhəmna lənə kunənə minəl xasirin. Həmin bu ayə ki, yəni bu ayənin məzmununu oxudu Həzrəti Adəm, Allah biz özümüzə zülm elədik, əgər bağışlamasın, biz elə əff eləməsin, günahımızdan keçməsin, ziyankarlardan olacaq. Amma çox məşhurdur ki, Həzrəti Adəm Cənab Cəbrəlin vasitəsi ilə yəni Həzrəti Adəmə Cənab Cəbrəil bəzi şeyləri dedi. Dedi ki, bilirsiniz də o Həzrəti Adəm vücuda gələndə ərşdə axirə zaman Peyğəmbərin özünün, əhl-i beytinin nurun gördü. Bizim dildə desək şəkilin gördü. Soruşdu kimdir və cavab da aldı ona. Həzrəti Adəm deyirlər ki, Cənab Cəbrəilin təlimi ilə Allah Teala'nı başladı həmin o 5 nəfər ad verməyə ki, ya Allah məsələn, bir həqqi Muhammed, bir həqqi Ali, bu cürədə o duası da var onun da, ya Ali, bir həqqi Ali, ya Fatirə Səmavati vəl Ərz, bir həqqi Fatimə, bu cürə. Ondan sonra tövbəsi qəbul oldu. Fətələ qadəmin Rəbbi kəlimatin, o kəlimatindən məqsəd
Həmin o 5 nəfərin adı idi ki, Allah Taala'ya onu and verdi. Allah Taala da onun tövbəsini qəbul elədi. Aleyhisselam da deyir ki, Bəsətəllahu subhanahu lahu fi tövbətihi və ləqqahu kəlimətə rəhməti və vəədəhul mərəddə ilə cənnəti. Allah Taala tövbəsinin belə deyə qapısını bəsətə açdı. Geniş surətdə tövbəni onun üçün belə genişləndirdi, şərait yaratdı tövbə eləsin və ondan və ləqqahu kəlimətə rəhməti, rəhmət kəlməsi ilə, kəlmələri ilə Allah Taala Həzrəti Adəm ilə rabitə yaratdı və vədəhul mərəddə ilə cənnəti Həzrəti Adəmə vədə verdi ki, onu neynəsin, təzədən beheştinə qaytarsın. Amma təbiidir ki, beheştinə qaytarmaq da proqram dəyişdi, mövzu dəyişdi. Biz bilmirik, Həzrəti Adəm o ağacın meyvəsindən yeməsəydi, necə davam eləyəcəkdi, necə olacaqdı, onun insan nəslinin artması, ondan sonra ibadət, itaət forması, bax, bu mövzular bilmirik necə olacaqdı. Amma onu bilirik ki, hələ ki Allah Taala ona demişdi ki, uskun əntə və zolcikəl cənnə, özün və xanımın behiştə məskunlar. Allah Taala bunu demişdi. Ondan nə olacaqdı? Sonra o məlumdur. Şəxsən mən bilmirəm nə olacaqdı. Bir yerdə də rast gəlməyib. Amma bəzi yerdə var ki, o müvəqqəti olacaqdı. Yenə də Adəm çıxmalı idi təklif aləminə. Çünki əqil də bunu deyir, dəlillər də var buna ki, Allahın ki, məqsədi insanı yaradıb kəmala çatdırmaqdır, insanı o kəmal mərtəbəsinə qurbi ilahi ilə çatdırmaqdır. O yer ki, o neçə gün, ya neçə ay, ya neçə saat ki, Adəm orada qaldı. Çünki Allah ona nə namaz əmr eləməmişdi orada, nə oruz, heç bir təklif qoymamışdı boynuna. Elə bir dənə demişdi ki, bu ağacdan yemə. Bu ağacı meyvələ təqrəbə hazihi şəcərə fətəkunə minə zalim. Bu ağaca yaxınlaşmayın. Və biz də bilirik ki, insanın o kəmala çatması, o məqama yetişməsi ancaq ibadətləndir. İbadətlə. Və ma xələqtul cinnə vəl insə illə liyəbidunə. Biz insanları, cinniləri Allah Taala Quranda buyurur ki, ancaq mənə ibadət eləməkdən ötürü yaratmışam. Əgər məqsəd ibadət idisə, bir. Və babirin, baxın, məqsəd kamal idi. Allah insanı yaratdı ki, insan o mərhələləri keçə, seyr-i suluk eləyə, ibadət itaət eləyə, gedə çata nədir? O Allah istəyən məqama. Bu yandan, bu bir. İki də budur ki, o məqama da ibadətsiz çatmaq mümkün deyir. Yaxşı, gərək insan ibadət eləsin, o məqama çatsın. Həzrəti Adəmin əvvəl məskunlaşdığı yerə də Allah ona ibadət itaət proqramı göndərməmişdi. Və demişdi, o ağacdan istifadə eləmək. Bəs orada insan həmin o Allah istəyən məqama çatmağı mümkün deyirdi. Çünki ya Allah ilə onsuz da başlayacaqdı Adəmə təkliflər boynuna qoymağa, namaz qıl, oruç tut bu cürə. İndi gec olacaqdı, tez olacaqdı. Ya da ki, elə deyək ki, həmin yerdən ki, çıxardacaqdı, gətirəcəkdi bu biri tərəfə, deyəcəkdi. Sadəcə Adəm, deyək ki, o işi biraz tezləşdirdi. Ya bir dənə imtihan olub çıxmalı idi bu yana. Çıxmaq deyəndə də ki, yəni, məsələn, biz bilirsiniz də, bütün mövzularda harada istifadə olunub ki, o, Həzrəti Adəmin düş buradan, düşdən məqsəd o fiziki düşmək deyir. O mənzələt baxımındandır, məqam baxımındandır ki, yəni, siz mənim gözümdə yüksək deyidiniz, da enin aşağı. Və illə o, keçən dəfə də dedikdə, o behişt, əbədi behişt olmaq mövzusu orada yoxdur da. Əbədi behişt oradan həm keçən dəfə dedik, çıxmağı yoxdur, həm də ki, ora ibadətlə qazanılır. Belə qazanılmır o. Yaxşı. Ona görə Həzrəti Adəm hər halda Allahın məqsədi insanı yaratmaqda illə liyəbidun idi. Ona ibadət eləməkdən ötürü idi. Bu proqram başlamalı idi. İndi ya Adəm o buğdanı yeməmiş başlayacaqdı, ya 100% yeməsəydi də başlamalı idi.
təklifdən ötürü gəlib də mükəlləfdir. Nə deyir? İnni cailun fil ərzi xəlifə. Elə deyir. Mən yeryüzündə xəlifə yaradıram. Xəlifətullahın da boynunda bir dənə təklifi olmalıdır. O təklifə əməl eləməlidir. Ola bilməz bir dənə elə Allah bir nəfəri yarada özünə xəlifə, onun da boynundakı təklifi bir dənə o ağacdan istifadə eləməmək olsun. Onda beşdə getmək nə əlaymış da. İndi xüsusən də Həzrəti Adəm o işi görəndən sonra ki, gördü ki, Allah onu belə cəzalandırdı, filan elədi, bəsməkən elədi. O biri meyvələrdən nə qədər yeyirsən, ye, bir dənə ondan yemə də. Düz daha inatkarlar tapılacaqdı, ondan da yiyəcəkdi bir bəhanə ilə. Yəni Allah Teala Bəni İsrailə deyirdi ki, balığı tutun, nə qədər istəyirsiniz bu, 6 gündə tutun, tonla yığın. Bir dənə o günü tutmayın. Düşmüşdülər inada, o günü də tuturdular. Göl düzərdilər, ruhana suyu çəkirdilər, balığı ötürürlər orada, saxlayırdılar 6-cı günə. Bu kanalı çəkincə, göl düzəldincə, 5-ci gün tutun, nə qədər istəyirsiniz. 6-cı gün gəlin yatın istirahat eləyin də. Nəyinirsiniz belə balığı? Dədə özə ihsan da versiniz, tutubsuz nə qədər istəyirsiniz. Yaxşı, o inatkarlığa düşən deyil. Məsələn, o çaydan keçəndə Həzrət Davuda dedi ki, denən su içməsinlər. Heç susuz da döyürdülər. Sonra dedilər ki, 2.50 içməsinlər. İnatkarlar məsələn içdilər, 2.50 də içdilər özdə. Heç olmasa təkərli içmədilər, 2.50 içdilər. Təkərli su içməklə də 2.50 su içməyin arasında nə fərq var da? Elə bil, iki qoşa ovucuna içsən, 3 ovuca doyarsan, təkərli misal 6 ovuca, 6 dəfə suyu götürüb ağzı atmağına. O inatkarlıq üzündən, hə, bizim bağımızda 100 min dənə də ağac olsa, görsən Allah Teala desə ki, bu bir dənədən yemə, yaxşı, 99.999-undan ye. İnatkarlıq tutanda, adamı bədbəxt olanda gedib o bir dənədən də yiyəcək, o qalanı bəs eləməyəcək ona. Amma hər halda bir dənə ağacdan yeməmək o ibadət deyirdi ki, insanı aparsın, o cəyə çıxarsın da. Fi məqədi sidqin ində məlikin müqtədir. Gətirsin, çıxarsın o məlikin müqtədirin qurbində ona bir məqam versin. Buna görə Həzrəti Adəm təklifə başlamalı idi. Qul nəhbitu bəzikum li bəzin əduvun. Allah Teala deyir ki, biz dedik ki, düşünsüz bir-birinizə düşmən olduz. Yəni şeytan məxluq idi də şeytandı o baxımdan. Belə düşdü, gəldi orada. Düşdü, burada hə, qul nəhbitu bunu deyirdim bayaq. Düşün, bəzi-bəzizə düşmən oldu, məqam tərəfindən o şeydir də, o baxımdandır. Yoxsa bu, sən yuxarıda oturmuşsan, düş aşağıda otur, o baxımdan deyir. O qul nəhbitudan bəziləri belə deyirlər ki, Allah dedi ki, düşün aşağı, yəni bunlar göydə idilər. Ona dedilər, düşün aşağı. Amma biz bilirik ki, yerdə idi. Bu proseslərin hamısı yerdə gedirdi. Palçığı, torpağı ələmək, torpağı islatmaq, torpağı nə bilim qarışdırmaq, küləyin dəyməsi, nə bilim nə, hamısı bu proseslər burada gedirdi. Düşünülən məqsəd, yəni, neynin? O məqam cəhətindən düşdüz aşağı. Yaxşı. İmamlardan rivayət varımızdı. Qeyd eləməyib hansı imamlardan. Çünki bu rivayət demək olar ki, əyimənin hamısından bu mövzuda rivayət var. Burada soruşurlar İmam Sadiq əleyhissalamdan Hüseyin ibn Bəşşar soruşur ki, o behişt deyir Allah Teala'a uskun əntə və zəlcükəl cənnə özün və xanımın behişdə məskunlaş. O hansı behişdə idi? İmam Sadiq əleyhissalam buyurur ki, cənnətun min cinani dünya. Behişt cənnətlərindən biridir. Cənnətin mənası bağdır da, bilirsiniz də. Hə? Dünya bağlarından biridir. Yaxşı. Yətluğu əleyhə şəmsu vəl qəməru. Gün düşürdü onun üstünə, ay düşürdü onun üstünə. Yaxşı. Yəni günəş şüası düşürdü, ayın şu işığı düşürdü onun üstünə. Dünya bağlarından biridir. Vəlav qanət min cinalin xuld, ma xərəcə minhə əbədən. Deyir, əgər birdən cinanı xuldidən olsaydı, yəni əbədi behişdən olsaydı, əvvələn o əbədi behiş dediyimiz yerdə nə günəş var, nə ay var. Çünki o behişdən qabaq qiyamət olacaq, qiyamətdə də vəizəşkəmsi kuvvirət. Elə deyir, günəş sönəcək, çevriləcək, ay sönəcək, izən nüzumu, tumisət, ulduzlar sönəcək.
orada əsas əlamət qalmayacaq. O Quranda ki deyir vəla şəmsə fiha vəla zəmhərirə orada nə beş şey günəş olmayacaq nə ki orada da məqsəd odur ki yəni orada nə istidən əziyyət çəkməyəcək insan nə soyuqdan əziyyət çəkməyəcək vəli orada günəş bu dünyaya aid olan şeydir dünya dağılacaq təkunul cibali kəlehnil mənfuş dağlar toza dönəcək göydə yaxşı bəs imam ki buyurur orada həmin o bağın üstünə günəş nurun, işığın şuasını saçırdı, ayın işığı düşürdü. Yəni bu dünya bağlarından, dünyanın çox səfalı yerlərindən biri idi. Əgər cənnətil xuld olsaydı, əbədi beşdə olsaydı, ma xərəcə minha əbədən, əbədən oradan xaric olmazdı. Yəni kimsə beşdən xaric olmağı barəsində haçansa, hətta o əbədi beşdə daxil olandan sonra bizim əlimizdə bir dənə də dəlil yoxdur ki, kimsə beşdən xaric olacaq. Ora daxil oldu. Hə, cəhənnəmdən xaric olmaq var, amma beşdən xaric olmaq yoxdur. Əgər Allah o əbədiyyət beşdən vermişdirsə adamı, oradan çıxmazdı. Yaxşı, bu da belə. Pəs o da nə idi? Dünya beşlərindən idi. Gəldi indi mövzumu çıxdı nəyə? Çıxdı Həzrəti Adəmin günaha mürtəkib olub olmamağına. Günah elədi ya eləmədi. Bir mənalı şəkildə biz qayılıq ki, peyğəmbərlər məsumdur. Bunda heç bir şək şübhəmiz yoxdur. Buna bizim əqidəmiz var. Əqidəmiz də zorla, ondan sonra belə qışqırıqla, bağırıqla döyür. Məntiqləndir, dəlilləndir. Burhan, ədillə varımız buna. Ki, Həzrət peyğəmbərlər məsumdurlar. Elmi kəlamda da, ilahi fəlsəfədə də geniş bəhs olunub o mövzular peyğəmbərlərin isməti barəsində. Allah Taala günahkar adama o boyda təklifi, o boyda əmanəti tapışırmaz. Sənin 5 manatlıq da əşyan olanda onu körpə uşağa vermirsən. Hətta az yaşlı uşağa vermirsən. Dəliyə vermirsən. Nəinki dəli, o adam ki, çox fərasətli döyür, zirək döyür, ona vermirsən ki, yəni bu itirər, bu ondan sonra alarlar əlindən, əhəmiyyət verməz, xarab olar. Yəni, dünya malından 5 manatlıq şeydir. Onda qalmışdı Allah Taala gətirə, yaratdığı bütün insanların hamısının taleyin tapşırə bir nəfərə ki, o adam özü də günah eləyəcək. Onda Allah Taala heç bir məqamdan, heç bir danlaqdan, heç bir cəhənnəmdən, məzəmmətdən hətta danışa bilməzdi. Əmr eləyə bilməzdi. Niyə? O da səhv eləyib, bu da səhv eləyib, o da səhv eləyib. Özü səhv bir dəfə, bir adam səhv elədi, bir dəfə eləməyəcək ki, 100 dəfə də eləyə bilər. Yəni belə çıxır ki, hələ azı bilər, Peyğəmbər məsum deyir, bu səhv eləyə bilər, onda 100 dəfə də səhv eləyə bilər. 100 dəfə səhv eləsə, bir adam Peyğəmbər də olsa, gedər də hələ azı bilər cəhənnəmə. Elə deyir və bunun kimi də indi mövzumuz o deyir də, 1000 dənə dəlilimiz var Peyğəmbərlərin məsumluğuna. Hətta şeytan özü də Peyğəmbərlərin ismətinə etiraf eləyib də. Dirfə bi izzət kələ uviyyənəhum əcmən illa ibadəkə minhumul muxləsun. Muxləs olan bəndələri mən allatmayacağım. Muxləs yəni həmin məsum. Ərəb dilində də yanbayan qoyanda ismət sözü ilə muxləs sözü bərabər mənadadır. Yaxşı, bu bir mənada bizim əqidəmiz, bir mənalı şəkildə peyğəmbərlər məsumdular və günah eləməzdir. Ondan sonra qaldı, Quran ayəsində bəzi ayələrdən istifadə edib, deyirlər ki, məsələn, peyğəmbərlər bu, məsələn, bu belə deyir mən, Həzrəti Musa dedi ki, mən onların yanında, mənim günahım var. O Həzrəti Musa dedi ki, mən onların yanında günahkaram. Və yaxud Həzrəti Musa Fironun yanında, Firon ona deyəndə ki, sən bizdən bir nəfər öldürmüsən, deyir onda mən kuntu minə zallin. Mən onda düz yolda döyürdüm. O müşamiət deyərlər ona, ondan sonra düşməninə müsamihə eləmək deyərlər, yola vermək. Yəni sənin nəzərində mən düz yol döyürdüm. Yox, və illa mən məzlumdan müdafiə edirdim də ona görə idi. Haqsız bir dənə adam, zalim bir dənə adam məzlumə əziyyət edirdi, müdafiə edirdim, özü də qəsdən də öldürmədim ki. İstədim qulağın dibinə nə çəkdim ki, ağlı başına gəlsin, indi biraz qəliz tutdu, öldü. Yaxşı. Allah Taala da deyəndə İzhəb ilə Firavuna deyir ki,
Və ləhum ələyyə zəmbun, onlara nisbət mən günahkaram, o, onların nəzərində günahkarlığı deyirdi. Yəni, Firon və komandası məni günahkar bilirlər. Və bundan başqa nə mövzular var, hamısının izahı var. Ondan sonra təfsiri var, bəyanı var, yaxşı yerində. Əqli dəlildə bir dənə dedim ki, Allah bu boyda təklifi götürüb günahkar adama verməz. Çünki Allahın məqsədi nədir? İnsanları kəmala çatdırmaqdır. Səhv edən adam da qabaqcıl olub, aparıb kəmala çatdıra bilməz. Amma indi burada niyə məsələn deyir ki, Adəm günah elədi, Adəm bu iş gördü. Bir dənə də şey deyim, tamamlayayım. Qalanı qalar inşallah gələn dəfəyə. Biri budur ki, günah nəyə deyirlər? Günah nəyə deyirlər? Biz bilirik ki, İslam şəriətində və başqa-başqa şəriətdə günah ona deyirlər ki, İslam əhkamında ona əmr olunub, bu onu eləməyib, ona günah deyirlər. Bir də ona nəhy olunub, onu əmələ gətirib. Yəni, şəriət gəlib, şəriətin qanunlarını pozub, ya beləsinə, ya beləsinə. Ona deyirlər günah. Həzrəti Adəmə də şəriət gəlməmişdi. İndi biri də desə ki, Allah Teala axı əmr eləmişdi, vəla təqrəbə hazır işədirək. Onda deyirik ki, iki dənə əmrimiz var. Əmr-i Mövləvi varımızda, əmr-i irşadı varımızda. Əmr-i Mövləviyə əməl eləmək vacibdir. Əmr-i irşadı, irşad məsləhətdən ötürüdür. Məsələn, həkim deyir ki, bu dərmanı atmalısan, filan yeməyi yeməsən də yaxşı olar. Dərmanı atmaq vacibdir. O yeməkdən də çəkinmək məsləhətdir. Yaxşı, o baxımdan. Allah Teala dedi ki, məsləhətdir. Çox əmrlərimiz var Quran-ı Kərimdə. Biz onları vacib kimi bilmirik. Məsələn, deyir, fəizə quziyyəti səlatı fəntəşiru. Cümə surəsində deyir, elə ki, namaz qıldınız, namaz qutardı, cümə namazı fəntəşiru. Əmr eləyir də dağılın. Onda bizim gərək namaz qutaran kimi duraq qaçaq məsciddən. Niyə əmr olunub dağılışmağa? Amma oradakı əmir başqa mənasındadır. Əvvəlki o ki, deyir, fəsəv ilə zikrillah və zərul bey, ki, Allahın zikrinə tələsin və alveri qoyun yerə, nədir? İcazə verir. Və izə hüllültüm fəstadı. Şeydə, ehram bağlayanda o eləmək vacibdir. Haramdır. Quran deyir ki, elə ki, ehramdan çıxdı zovovluğun. Özə deyir, fəstadı, əmr eləyir, ovovluğun. Yaxşı, ya hələltumdur, belə o dəqiq ola bilər kəlməni sərf dedim. Ov ovluğun. Onda bizə vacibdir Məkkədə ehramdan çıxan kimi qaçaq ov ovluya. Yox, o vacibdir, əmir, əmirdir o. Amma nə edib bəyan eləyir? Əvvəldə qoyulan qadağanı götürür. Demişdi, ehram bağlayanda ov eləmək haramdır, indi ov eləməyin caizliyini bilindirir. Burada da əmir onun üçün vəla təqrəbə irşadı idi, Allah məsləhət deyir. Bəzi adamlar ki, özləri üçün onu günah hesab edirlər. Həzrəti Adəm deyirdi ki, Allah ağlayırdı, mən özümə zülm elədim, filan elədim. O bir dənə şey var, söz var. Həsənatul əbrar, səyyiatul müqərrəbin. Eşitmişsiniz də bu sözü. Həsənatul əbrar, səyyiatul müqərrəbin. Yaxşıların ehsanı müqərrəblərin günahıdır. Bilirsiniz nə demək istəyir? Yəni, məsələn, fərz eləyək, mən yaxşı adamam, mən bir dənə ehsan eləyirəm. Müqərrəb, o dərgaha yaxın olan adamın nəzərində bu ehsan nədir? Günah hökmündədir. Yəni, onlar buna günah kimi baxırlar. Onlar o qədər yüksək işlər görürlər ki, bu cürə, məsələn, mənim kimi adamın ehsanı onların nəzərində günahdır. Başa düşdü, ona görə, məsələn, əleyhissalam deyir, Allah mənə cəhənnəmə atsın, neynərəm? Yaxşı, mənə pislərlə bir yerə yıxsın, neynərəm? Özün o neynir, o təqərrübdə olan adam özün o cürə hesab edir də. Yəni, məsələn, bizim həsənə hesab elədiyimiz şeyləri onlar günah hesab edirlər. Özlərin o qədər Allah yanında aşağı hesab edirlər. Yaxşı, bu mövzuda var onun içərisində. İşte, vaxt keçdi, qalan inşallah gələn dəfə neynərik, danışarıq. Vəssalamu əleykum və rəhmətullah və bərəkatuh.